Azərbaycan dövlətinin tarixi və taleyi Ulu Öndərin adı ilə sıx bağlıdır. Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi dövrlərdə ictimai, siyasi, iqtisadi və mədəni həyatın bütün sahələrində inkişaf dirçəliş olub. Məhz Heydər Əliyev Azərbaycanı bir dövlət kimi zamanın ağır və sərt sınaqlarından çıxarıb. Bu sözlər Mehtəbat qəsəbə 2 nömrəli tam orta məktəbdə dahi şəxsiyyət Heydər Əliyevin anım günü münasibəti ilə təşkil olunan tədbirdə səsləndirilib. Əvvəlcə dəyirmi masa şəklində keçirilən tədbirdə söz gedən təhsil müəssisəsinin rəhbəri Vüsal Süleymanov çıxış edərək Ulu Öndərin keçdiyi keçməkeşli həyat yoluna nəzər saldı. Bildirdi ki, hələ sağlığında canlı əfsanəyə çevrilmiş Heydər Əliyev qüdrətli siyasi xadim, əvəzolunmaz tarixi şəxsiyyət və əsil azərbaycanlı idi. Heydər Əliyev 20-ci yüzilliyin canlı tarixi yeni müstəqil Azərbaycanın qurucusu kimi əlçatmaz zirvə fəth edib, özünə əbədi yaşarlıq statusu qazanıb. Ümummilli lider siyasi və ictimai fəaliyyəti ilə öz xalqının və Azərbaycanın çağdaş tarixində silinməz iz qoyub. Daha sonra tədbir məktəb şagirdlərinin iştirakı ilə davam etdirilib. Məktəblilər öz çıxışlarında Azərbaycan dövlətinin bu gün də etibarlı əllərdə olmasını məmnunluqla vurğulayıb, son 14 ildə prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə, eləcə də regionlarda görülən geniş miqyaslı abadlıq və quruculuq işlərindən, insanların sosial problemlərinin həlli istiqamətində atılan cəsarətli addımlardan, müstəqil Azərbaycanın beynəlxalq aləmdə artan nüfuzundan bəhs etdilər. Sonda tədbir iştirakçıları Heydər Əliyevin həyat və fəaliyyətini əks etdirən filmə baxdılar. Gültəkin Əliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.